Hər gün balqabaq tumları yesəniz nə baş verər? Balqabaq tumları ən faydalı toxumlardır. Gündə 30 qram balqabaq tumu yeməklə siz gündəlik maqni, triptofan, marqanz, fosfor və digər elementlərin normasının yarısını almış olursunuz. Ona görə də dietoloq və həkimlər uşaqdan böyüyə hər kəsə hər gün balqabaq tumu yeməyi məsləhət görür. Medsinas hər gün balqabaq tumu yedikdə orqanizmdə baş verəcək dəyişiklikləri və faydalarını təqdim edir. Əgər siz kökəlməyə meyilli deyilsinizsə və çəkiniz 90 kg keçməyibsə, hər gün 50-100 qram çiy balqabaq toxumu yeyə bilərsiniz. Bağırsaqları təmizləyir, nəcisi normallaşdırır, metabolizmi sürətləndirir. Zülalla zəngin olduğu üçün əzələ kütləsini artırır. Şirniyyatı əvəz eləyə bilər. Yorğunluq, əsəb və gərginliyi azaldır, yuxunu tənzimləyir. Depressiyaya qarşıdır, əhvalı yüksəldir, emosional psixoloji durumu yaxşılaşdırır. İnsan gün boyu gümrah olur. Yaddaşı aktivləşdirir, beyin funksiyalarını yaxşılaşdırır. İmmuniteti möhkəmləndirir, təbii immun modulyatorudur. Bakteriya və virusları T limfositləri artıraraq zərərsizləşdirir. Mədə bağırsaq köpü, spazm, qəbzliyi aradan qaldırır. Ödəmi, şişkinliyi götürür. Ürək, böyrək, qaraciyər xəstəliklərində təbii maye qovucudur. Bədəni kalium, kalsium, maqni ilə təmin edir. Bağırsaq qurd və parazitlərini tökür. Hamiləlik toksikozu və ürək bulanmada yeyilir. Bədəndə iltihabı azaldır. Balqabaq tumuna allergiyası olanlar, çəkisi artıq olanlar, böyrəkdə və öddə daşı olanlar, kəskin mədə xorası olanlar və qaraciyər çatışmazlığından əziyyət çəkənlərin balqabaq tumu yeməməyi məsləhət görülür. Sübut olunub ki, 70 dərəcədən yuxarı temperatur tumların faydalı maddələrini məhv edir. Ona görə də balqabaq tumları sağlamlıq üçün mütləq çiy halda qəbul olunmalıdır.